Hürmetli izleyiciler, biz sözü gedən Karayev City'nin inşa elədiyi bax həmin yeni tipli binaların yerində köhnə binada yaşayan 24 ailədən 2 nəfərin çıxmadığını məlumat əldə elədik. Yəni bunların hal-hazır ki yaşadığı mənzil 45 kvadratdır və şirkət rəhbərliyi isə ona bu 2 misli qədər olan 90 kvadrat metr yeni yaşayış sahəsi olan bina ev verir və kirayə haqqı da verir 2 illik, yəni həmin evin tikilməsinə. Çox təəssüf olsun ki bildirildi ki həmin sakinlər o köhnə bax bu görkəmdə olan evlərdən çıxmırlar. Çıxmama səbəbini indi biz öyrənmək üçün daxil oluruq həmin bloka. Üç kapı var burada. Salam mərhabatınız, xeyir olsun. Olar mı? Biz eşitdik ki, sizin burada problem yaşanır tikinti şirkətinin arasında. Siz niyə suallara cavab vermirsiniz? Yox, sizə, yox, sizə hal-hazırda yaşadığınız sahə 45 kvadratdır da. Qardaş, komentari verib vaxtınız yox. Yoxdur, yox. Suallarımıza cavab vermiş. Salam Ərvat, xeyir olsun. Siz burada yaşayışsınız ha, burada. Biz məlumatlı olduq ki, bu bina söküntüyə gedərək yeni bina ilə əvəzlənir və sakinlər də oraya yerləşdirilir. İcarə pulu verilməklə də. Yəni hazır olana qədər mənzillər. Yəni var, biz məlumatlı olduq. Orada köçənlər var hətta. Biz qeydə aldıq. Çıxmayanlar var burada. Bu binanın bu vəziyyətdə yəni qalmağının səbəbi nədir ki çıxmırlar? Biz onu öyrənmək istəyirik. Мы не уходим, потому что пока некуда идти. Yaxınlıqda ev tikib verir Karayev City. Karayev City tikiləndə sonra bizə verəcəklər bu şeyi. Siz çıxmalısınız ki həmin yerdə bina inşa olunsun. Ну да, примерно так. Bax, bu sizin qonşular çıxıbdı, burada 2-3 ailə. Они все были это самое. Тоже да, аренда. Мы остались жители, которые здесь живут. Sizin nə qədər indi yaşadığınız sahə nə qədərdir burada mənzil? 3 otaqlı. Yox, 2. 2 otaq. Ümumi sahə nə qədərdir? Ümumi nə bilim. 2 3 Sənəddə göstərilir də sahəsi nə qədərdir? Nə qədərdir? 2 Yox. Məsələn 45-di, 50-di. Kvadrat. Kvadrat. Kvadrat 46. 46. 46-dır. Adınız necə oldu? 46 və 6. Sizin adınız necə? Ruslandır. Ruslan müəllim, bax biz məlumatlı olduq. Karayev City-nin yeni tikdiyi evlər 58 kvadratdan başlayır. 58, 69, 84, 90, 113, 114, 127. Bax bundan buradan şirkətdən əldə elədik. Oradan deyirlər ki biz 2 qatına veririk də. Yəni siz neçə kvadratda dediniz? 46-46. 46. Bax bunlar 90 verirlər. Şirkət rəhbərliyi bildirdi. Siz bununla razısınız? Конечно. Но не очень. Да. Не очень. Не верю я в это дело, посмотрим, что будет. Это ещё чёрт знает сколько времени. Вот тот дом сломали они, да? До сих пор уже людей же не переселили. Там одна бабку переселили, всё. Она через 2 дня ушла, там газа нет. Там зимой холодно. Сейчас невозможно там жить. В общем, можно, да, согласно? Да, куда я денусь? Как будто у меня выход есть. У меня другой выход есть, нету, да? Так, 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 суд, мут. Şirkət rəhbəri isə bildirir ki, çıxmırlar burdan. Biz ona görə də tikinti işlərində geridə qalırıq. Но они мне, как вам сказать, я уйду в любой день. Я с ними согласен, я подписал. Это надо проблем. Проблем тут не освобождается квартира, куда они меня хотят переселить. Вот они там человека
переселят, я пойду туда спокойно. Size göstermediler, size bu yerini buranı. Eləyse bu biz gelmişik kömək etmə məqsədinə. İstəyirsiniz gəlin birlikdə, gedək siz hardan istəyirsiniz ikinci mərtəbədə yaşayırsınız da burada. Yaşlı olmağınızı nəzərə alınmaqla bəli, yəni yuxarı ama lift sistemi vardı burada. Lift var. Üstə gəldə ikinci mərtəbəsində 5 binadır. 5'in ikinci mərtəbəsində deməli bir binada 3, 5 dəfədən 15 dənə ikinci mərtəbə var. Ну, я там уже по договору, у меня там второй этаж. Lift меня не интересует. Нейсә бах, әгәр сез истисезсә, о квадратта чыкмага да, нәди проблем без гыде, бах о мәсьәләне сез хәлегезә хәл. У меня проблем нет. Онда гыдәме? Yok istemiyorum. Nerede problem? Нет проблем. Зачем? Niye çıkmırsınız? Я опять говорю, когда они там, они мне, я кирая пулу алвам, наверное. Вот, я поэтому, они мне предложили квартиру, куда я на время строительства могу переселиться. Это здесь рядом дом. Но там сейчас живет человек. Этот человек должен переселиться вот в этот новый дом, который они закончили. Вот тот день, когда этот человек пойдет туда, я пойду на его место. Все. И это освобождаю. Понятно. Когда мы опять разговариваем об этого проблем? Как только мы переселимся. У меня, я же говорю, у меня проблем нет. Aydın oldu, biz bu məsələni çözməyə çalışacağıq. Deməli, biz burada, bax görürsünüz, bax bu binanın vəziyyəti nə yerdədir. Burada hər an uçma təhlükəsi var və sizin sağlamlığınız üçün, sizin həyatınız üçün böyük bir təhlükədir. Kabelin hətta burada yanğın təhlükəsi böyükdür, qaz xəttinə bitişərək. Yəni dam örtüklərinin də artıq tökülüb, uçulub tökülməsini görürük. Yeni, bax bu cür evlərin müqabilində sizə hətta kvadratı 2 qat artıq verilən bir ev verilir sizlərə. Одну минутку. Это разные дома, прежде всего. Если бы ЖЭК в свое время, ЖЭК, там, не знаю, кто в свое время за этими домами смотрел, этому дому цены нет. Он каменный. Он ни одной железки здесь нет. Вы же грамотный человек, вы понимаете, что... Yo, стисман müddəti var. Artıq bunlar tikilibdi ötən əsrin 60-70-ci illərində. Binanın istismar müddəti deyilən bir göstərici var. Все равно этот дом по качеству для человека экологически в 1000 раз лучше, чем вот то, что сейчас строят. Эти кирпичи, мирпичи, все, бетон, метон, это не дом. Siz nə deyə bilərsiniz? Bax, burada yeni tikilən binada, Karayev City-də minimal kvadrat 58, 69, 84, 90-dır. Sizdə isə 45 kvadratdır da. Они говорят, что мы даем тебе... Я знаю, что они говорят. Ага. Мы не хотим новостройку переходить. Не хотим. Axı bu təhlükədir bu sizin üçün. Bax, istismar müddətini başa vurub. Bax, baxın ora. Balkon, balkon тоже. Ну было улмаз ахы. Так нельзя. Почему нельзя? Мы когда ЖЭК жаловались, они сказали можно, ничего страшного не будет. Правили есть, да, законы правили. Истисмар мюддати баша вуруту. Мы насчет этого в ЖЭК зажаловались. Насчет балкона тоже жаловались. Они сказали, ничего страшного не будет. Все. İnsan üçün yaşamaq üçün ən geniş şəraiti istəyər ki, böyük olsun da evləri. A, bu verir də sizə 90 kvadrat. Не хотим, да, мы новостройку не хотим. Ничего мы не хотим. Мы не хотим. Мы не хотим отсюда уезжать. Ах, бина, бина çökəndə artıq kimlərsə artıq hüquq mühafizə orqanları qarşısında çıxılmaz vəziyyətdə qoyursunuz onda hansısa kimlərisə. Bəs onda necə olacaq? Sizə hansısa bir bədbəxt hadisə baş verərsə, kim cavab verəcəkdir? Bax. Не знаю. Siz o vəziyyəti. Ona görə çıxmırsınız. Мы не хотим уезжать, да, не хотим. Sizdən bir rus çıxıbdı. Var orada yeni mənzil. Что, он кто-то ушёл, откуда я знаю? Я ни за кого не отвечаю. Мы за себя. Başa düşürəm. Bax sizin bu cür sizin çıxmamağınız gələcəkdə burada, yaxın gələcəkdə. Сейчас они ломают. Сейчас они наш дом ломают, правильно? Идут вибрации по стенкам, правильно? Вот это может быть и обрушение. Это они так будут делать.
Это из-за... Вот они будут отвечать, да, из-за этого. Правильно? Вы говорите, будет падать. Onlar size evvelceden bildiriş verir de, bak biz burada Susi Arkitektur Komitesinden будут отвечать за это. Мы не будем отвечать. Зачем мы должны отвечать? Они же виноваты, то, что мы сейчас они ломают. Мы не хотим уезжать. Пускай приостанавливают поломку дома. Все. А другой сосед согласится этого? А вы... Я не знаю, какой другой, про какого другого соседа вы говорите? Какой другой сосед? Скажи мне, какой сосед другой? Про какого соседа ты говоришь? 24 жителя. Скажите, какой сосед? Какой? 24 жителя. Я не знаю, может быть, он сказал 72. Осталось много еще. Вот здесь. Что тоже... хотите? Тогда, а вы что хотите? Тоже еще живут. Внизу тоже живут еще, не уходят. На той стороне, в том блоке понятно. Тоже а вы что? Мы не хотим, мы хотим здесь остаться жить. Нас здесь устраивает. Все устраивает. Да. Все. Вы спросили, я ответил на ваш вопрос. Нас здесь устраивает все. Ладно, хорошо. Мы скажем, что это положение в этом время для вас опасность для жизни тебе. Почему опасно? Создайте комиссию, пускай придет комиссия, приедет, определит аварийность дома, ситуацию дома. Пускай комиссия приедет, мы согласуемся с комиссией, посмотрим, что комиссия вынесет. Çok təəssüflər olsun, dəyərli izləyicilər. Biz şirkət rəhbərliyinin bax, bu ölçülərdə olan göstəricilər, yeni mənzilləri də onlara bir daha xatırlatdıq. Amma çox təəssüflər olsun ki, həmin sakinlər yenə də bununla razılaşmayaraq köhnə uçqun altında olan evlərdə yaşamaq istəyirlər. Niyə görə onlar belə edirlər? Bu yol verilməz haldır. Ən azından 24 sakin buradan çıxıb köçübsə, yəni yeni mənzillərlə iki təmin olunubsa, iki sakinin burada bu cür şəkildə qalması həqiqətən də dövlətin qoyduğu vəsaitə tikilən evlərin bax bu layihənin həyata keçirilməsində gecikmələrə səbəb olur. Bu isə yol verilməz haldır. Yəni şirkət tərəfindən aparılan işlərin ləngidilməsinə səbəb olur. Məsələni diqqətə saxlayacağıq. İnanırıq ki, sonda ədalətli qərarı məhz Azərbaycan Respublikasının adından qərar çıxaran böyük mühafizə orqanı olan məhkəmə orqanları şirkətlə vətəndaş arasında yaranmış məsələni tənzimləyərək yekun qərar verəcəklər. Gracias.